Əziz xanımlar və bəylər, siz də sürücülük vəsiqəsinə ən qısa müddətdə sahib olma arzunuzu bizimlə reallaşdıra bilərsiniz. Belə ki, üstünlüklərimiz bundan ibarətdir. 100% zəmanətlə nəzarə və praktiki dərslərin tədris olunması, cəmi bir dəfə ödəniş etməklə imtihandan keçənə qədər əlavə ödənişin tələb olunmaması, dərslər yüksək ixtisaslı müəllimlər tərəfindən xüsusi imtihan proqramı və proyekt ilə tədris olunur. Biz EduCompany ailəsi olaraq yol hərəkəti qaydalarını dərindən mənimsəyən, sükan arxasında olarkən səbirli, təmkinli və təcrübəli sürücülərin çox olması üçün çalışırıq. Gəlin, yol hərəkət qaydalarını birlikdə öyrənək.